Şamaxıda ər arvadını güllələyib hadisə rayonun Çarxan kəndində baş verib. 49 yaşlı Zaur Daşdiyev qoşalülə ov tüfəngi ilə 50 yaşlı həyat yoldaşı Gültəkin Daşdiyevanı vurub. Hadisə zamanı Gültəkin Daşdiyeva iki ayağından güllə yarası alıb. Yaralı təcili yardım avtomobili ilə Şamaxı rayon mərkəzi xəstəxanasına çatdırılaraq cərrahiyyə şöbəsinə yerləşdirilib. Hadisənin ehtiyatsızlıqdan baş verdiyi ehtimal edilir. Zaur Daşdiyev Şamaxı rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Qırma yarası eyni zamanda sağ budu zədələməklə sol buda keçmişdir. Xəstə müayinə edildi və yara ilkin cərrahi işlədildi, qanaxmalar saxlandı, xəstədən bir qırma çıxarıldı. Hal-hazırda xəstənin ümumi vəziyyəti yaxşılaşıb, stasionar müalicə davam etdirilir.